Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Səfərbərlik xidmətindən mühüm açıqlama. Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası Qanununun 45-ci maddəsinə əsasən hərbi vəzifəlilər ehtiyatı olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırıla bilərlər. Bu barədə Axaraz'ın sorğusuna cavab olaraq səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən bildirilib. Hərbi vəzifəlilər hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırılması barədə çağırış vərəqələri ilə bu mümkün olmadıqda isə başqa üsullarla məlumatlandırıla bilərlər səfərbərlik xidmətindən qeyd edilib. Hücuma birinci ermənilər keçib dəhşətli video yayıldı. 12 sentyabrda Ermənistan bölmələrinin təxribat törətdiyi ilk olaraq hücuma keçdiyi və əsgərlərimizi şəhid etdiyini əks etdirən video yayılıb. Axar Az xəbər verir ki, bu barədə məlumat və faktı beynəlxalq hüquq üzrə Professor Fərhad Mehdiyev yayıb. O bildirib ki, ermənilərin Kolorit kanalında yaydıqları videonu diqqətlə incəyərkən buna aydın başa düşmək olur. Bu video bir daha sübut edir ki, təxribatı törədən ermənilər olub. Dəqiq sübutlar isə budur. 1. Videodan məlum olur ki, bizim əsgərlərin nəşinin olduğu yer postdur. Orada 3 ədəd təkər görmək olur. Hər halda hücuma keçən insanlar yanında təkər aparmaz. 2. Həmin postda erməni postu deyil, bizim postdur. Sübut videoda yerdə LSV şampunu görünür postun içində. Hücuma keçən insan cibində SAV şampunu aparır. Əsgərlərimizin paltarı paltarı deyil. Biz hücuma keçəndə öndə gedir. 4. Orada yerdə külüng var. Qırmızı rəngdə. Hücuma keçən özü ilə külüng aparmır. 5. Ətrafda atışma səsləri gəlmir. Deməli, hərbi əməliyyatlar hələ başlamamışdı. Əgər bizimkilər hücuma keçib çəkilmiş olsaydılar, həmin videoda silah səsləri gəlməli idi. Ermənistanı daha acınacaqlı sülhə məcbur etmə əməliyyatı gözləyir açıqlama. Ermənistan və Azərbaycan arasında müharibənin bitməsindən 2 ilə yaxın vaxt keçsə də qarşı tərəf üzərinə düşən öhdəlikləri yerinə yetirmir. Sülh prosesinin reallaşmasını ləngidən Ermənistan son zamanlarda cəbhədə təxribata əl atmaqdan da çəkinmir. Bu isə onu göstərir ki, düşmən heç də sülh tərəfdarı deyil. Mövcud şəraitdə sülh prosesinə doğru atılan addımların aqibətinin necə olacağı isə haqlı suallar doğurur. Yeni Sabah Az xəbər verir ki, mövzunu şərh edən siyasi ekspert Elçin Mirzəbəyli bildirib ki, Ermənistan 10 noyabr bəyannaməsinin prinsiplərinin mahiyyət etibarilə əhəmiyyətli hissəsini yerinə yetirməyib. Həm Rusiya, həm də Avropa İttifaqı Şurasının prezidenti ilə keçirilən görüşlərdə bir çox istiqamətlər üzrə razılaşmalar əldə olunub. Razılaşmaların bir hissəsi delimitasiya prosesi ilə bağlı idi. Digər hissəsi isə sülh razılaşması və müqaviləsi üzərində iş prosesini təşkil edirdi. İndiki şəraitdə Ermənistanın verdiyi açıqlamalar prinsip etibarilə prosesin davam etdirilməsinin mümkünsüzlüyünü ortaya qoyur. Xüsusilə Nikol Paşinyanın son çıxışından da göründüyü kimi Ermənistan sülh müqaviləsinin üzərində işləməyə hazır deyil. Baxmayaraq ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü gözlənilir və burada sülh müqaviləsi ilə bağlı məsələ müzakirə olunmalıdır. Ermənistan tez bir zamanda sərhədlərin delimitasiya prosesi ilə bağlı konkret mövqeyini ortaya qoymalıdır. Çünki sərhəd məsələsi dövlətlər arası münasibətlərin təməl prinsipini təşkil edir. Əgər bir dövlətlə digərinin sərhədi müəyyənləşdirilməyibsə, deməli onlar arasında hər hansısa bir formada münasibətlərin qurulması və ya sülh müqaviləsinin imzalanmasından söhbət gedə bilməz. Politoloq onu da bildirib ki, Azərbaycanın son tutarlı cavabından sonra Ermənistanın həyata keçirməyə çalışacağı təxribat imkanları minimuma endirilib. Bir mənalı şəkildə tərəflərin imzaladığı sülh müqaviləsi olmalıdır. İndiki şəraitdə həm Təhlükəsizlik Şurası tərəfindən verilən açıqlamalar, həm də bizə dost dövlətlərin mövqeləri məsələnin artıq diplomatik siyasi yolla həllinin zəruriliyini ortaya qoyur və bu 10 noyabr bəyannaməsinin prinsiplərinə əsaslanır. Bu aspektdən yanaşaraq onu qeyd edə bilərəm ki, prosesiya 10 noyabr bəyannaməsinə uyğun olaraq davam etdirilməlidir ya da Ermənistanı daha acınacaqlı sülhə məcbur etmə əməliyyatı gözləyir. İran ordusu təkcə Zəngəzura deyil, ölkədə hakimiyyət dəyişikliyinə qədər nüfuz edə bilər Badalyan. İran ordusu təkcə Zəngəzura deyil, daha dərinlərə də nüfuz edə bilər. Konkret Az xəbər verir ki, bunu erməni mediasına müsahibəsində siyasi strateq Armen Badalyan deyib. O bildirib ki, İran qoşunları Ermənistana daxil olarsa, onlar təkcə Zəngəzura deyil, daha dərinə və ola bilsin ki, ölkədə hakimiyyət dəyişikliyinə qədər nüfuz edə bilərlər. Badalyan İranı Zəngəzur dəhlizinin ən qızılın əleyhdarı adlandırıb və Xameney səviyyəsində dəhlizin olmayacağını qeyd edib. O bunu onunla izah edib ki, Türkiyədən Pakistana qədər müasirəyə alınacaq İran dəhlizdən ən çox zərər çəkəcək, ona görə də Tehran buna icazə verə bilməz və o tək hərəkət edəcək. Bütün qalan ölkələr yalnız bu və ya digər mövqe ilə çıxış edə bilər deyə Badalyan deyib.
Onun sözlərinə görə Qərb Türkiyə ilə birlikdə dəhlizin Rusiyanın nəzarətindən çıxması üçün hər şey etməyə çalışır. Çünki plana görə bu Qərb üçün mərkəzi Asiya, Pakistan və Şərqi Çinə açıq yol olmalıdır. Azərbaycan Zəngəzur dəhlizinin açılması məqsədindən geri çəkilməyəcəyini bildirib. Çünki bu dəhliz açılsa Azərbaycan regional ölkəyə çevriləcək və böyük Türk regionunda Qərbin mühüm tərəfdaşına çevriləcək. Rusiya üçün də dəhliz qəbul edilməzdi. Lakin Ukraynadakı uğursuzluqları və Türkiyə ilə münasibətləri gərginləşdirmək istəmədiyini nəzərə alsaq, Kreml Moskvanın nəzarəti altında dəhlizin Türkiyə və Azərbaycandan idarə edilməsinə razılaşa bilər. Bu da öz növbəsində Rusiyaya qarşıdır, Qərbi də narazı salır deyə Badalyan fikrini tamamlayıb. Milonova ruslardan sərt cavab Avropa Birliyi. Azərbaycan Rusiyanın əsl müttəfiqidir. Rusiyalı deputat Vitali Milonova elə Rusiyadan tutarlı cavab gəlib. Konkret AS xəbər verir ki, bu barədə Rusiyanın güc strukturlarına məxsus Slaviki Telegram kanalı yazı dərc edib. Yazıda Milonova əsaslı və sərt cavab verilib. Belə görünür ki, Dövlət Dumasının deputatı Vitali Milonov Azərbaycanı Rusiyanın müttəfiqləri siyasından çıxarmaq qərarına gəlib. Bu günlərdə deputat öz Telegram kanalında Ermənistanla Azərbaycan arasında münaqişənin kəskinləşməsi ilə bağlı yazı dərc edib. Belə ki, Milonov yazıb, dost ölkə yenidən arsaq xristiyanlarına qarşı müharibəyə başladı. Əlbəttə, Milonov tanınmış siyasi IQ-çüdür, lakin bu post bütün sərhədləri keçib. Birincisi, Azərbaycan Rusiyanın əsl müttəfiqidir. Müttəfiqlik sənədi fevralın 21-də Ukraynada hərbi əməliyyatlardan əvvəl imzalanıb. Siyasətdə belə sənədlərin imzalanması çox şeydən danışan və hər iki tərəfə öhdəliklər qoyan ciddi addımdır. Dünən Əliyevlə Putinin Səmərqənddə Şət sammiti çərçivəsində keçirilən səmimi görüşü xüsusən də Moskva ilə Bakının xüsusi münasibətindən danışılır. Moskva ilə Bakı arasında ticarət və ümumilikdə iqtisadi əməkdaşlıq artır. Azərbaycanda rus məktəbləri var, əksəriyyət rus dilində danışır. Ukraynada hərbi əməliyyatlar başlayandan sonra Gürcüstandan və hətta Ermənistandan fərqli olaraq rusofobiyadan əsər-əlamət yoxdur. Xatırladaq ki, ötən gün İrəvanda fəallar Rusiya yönlü blogeri döyüb və ruslar haqqında çox nalayiq danışıblar. Və bunun fonunda Dövlət Dumasının deputatı Milonov açıq anti-Azərbaycan mövqe tutur, sözlərinə məhdud qoymadan bütün ölkəni xalqı təhqir edir, baş verənlərə dini müharibə xarakteri verir. Milonov hətta onun birbaşa rəhbəri Dövlət Dumasının sədri Vyacheslav Volodinin yüksək səviyyəli görüşlər keçirmək üçün Bakıya getməsindən utanmır. Milonov kimi deputatlar belə bəyanatlarla Rusiyanın azsaylı müttəfiqlərini Rusiyadan uzaqlaşdırırlar. Həqiqətən də ölkəsinin mənafeyini düşünən insan heç vaxt iki tərəfli münasibətlərə mənfi təsir göstərəcək bu qədər sərt bəyanatlar səsləndirməz. Bunu ancaq başqa ölkənin maraqlarına xidmət edənlər deyə bilər və çətin ki, pulsuz etsin. Bu cür nəticələr özünü göstərir. Axı biz Milonovdan Ermənistanın tənqidini eşitmirik. Bölgədə ən böyük ABŞ səfirliyinə malik ölkənin parlamentinin spikeri rusofob Nensi Pelosini Ermənistana məhz onun dəvət etdiyini iddia edir. Bundan əlavə kitinin səmərəsiz struktur olduğunu açıq şəkildə deyən Ermənistan parlamentinin spikeridir. Yaxşı olardı ki, Milonov bu bəyanatlara və Ermənistan parlamentinin spikeri Alin Simonyanın hərəkətlərini münasibət bildirsin. Və bu tənqid daha məntiqli görünərdi. Axı Milonov da Simonyan da həmkardırlar deyə Telegram kanal